Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir 2 mərtəbəli, 4 otaqlı, kupçalı, tam təmirli həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. 2 mərtəbəli, 4 otaqlıdır, kupçalıdır. Burası evimizin həyətidir. Daxil olaraq evimizin içərisinə doğru, burası evimizin dəhlizi. Dəhlizdən solda yerləşir evimizin mətbəxi. Belə bir mətbəxi var. Bu gördüyünüz yer istipoldur. Gördüyünüz kimi gözəzliklə təmir olunub. Qazı, suyu, işığı çəkilib. Yaşayışı tam hazır vəziyyətdədir. Qiymətdəki münasib qiymətdir. Yəni qiyməti irəliyən dəqiqələrdə deyəcəm sizə. Bura evimizin qonaq otağıdır. Burada isə yerləşir evimizin sanitar qovşağıdır. Birinci mərtəbəni tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsindən. İkinci mərtəbəni tanış edim sizi. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə yerləşir 3 otaq. Bu ikinci mərtəbədə olan evimizin otaqlarından biridir. Burada yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otağı. Evimiz gözəl zövqlə təmir olunub. Yerli laminatdır, divarlarına bahalı boy vurulub. Burada isə yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Ümumilikdə 4 otağıdır. Kupçası var, qiymət 55 min manata təklif olunur. Yəni, qiymət də gördüyünüz kimi münasib qiymətdir. Demək olar ki, bu qiymətə 2 mərtəbəli 4 otaqlı həyət evi yoxdur. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun, qalın.